bir sıra narahatlıqlara səbəb olan çox ciddi problem. Mövzuya uzman ginekoloq Ülviyə Ələkbərova aydınlıq gətirəcək. Bu dəfəki mövzumuz hər 10 xanımdan birində rast gəlinən polikistik yumurtalıq sendromu olacaq. Və bu sendromun gətirdiyi fəsadlardan dəridəki tüklənmə artışı, kilo artışında problemlər, hormonal problemlər, menstrual düzənsizliklərdən bəhs edəcəyik. Bu haqda sizi maraqlandıran sualın cavablarını Yaşamaq Gözəldir də tapacaqsınız. Sağlamlığınızı peşəkarlara etibar edin. Yaşamaq Gözəldiri Sun tualet kağızlarının sponsorluğu ilə izləyirsiniz. Sabahınız xeyir olsun, ayrı izləyiciləri. Yaşama Gözəldir efirinə başlayır. Bugün efirimizdə xanımlarımıza həsr olunan bir mövzumuz var. Odur ki, qız analarımız, qızlarımız daha çox diqqətli olsunlar. Adətən bu gələcəkdə sonsuzluğa da gətirib çıxara bilir. Söhbət polikistozdan gedir. Doktorumuz bunun izahını verəcək ki, əslində kistalarla fərqi nədir? Bu da kista deməkdirmi? Adətən ən çox çaşdıran mövzular bunlardır. Öncə sponsorumuzdan qısa bir xatırlatmamız var. Bir mütəxəssislərin fikrincə tualet kağızlarından istifadə edilməməsi və ya düzgün istifadə edilməməsi bir çox infeksiyon xəstəliklərə səbəb ola bilir. Tualet kağızının funksiyası yunduqdan sonra dərinin qurudulmasıdır. İstifadə olunmaması isə bakteriyal və göbələk mənşəli bir çox xəstəliklərin yaranma ehtimalını artıra bilir. Xüsusilə uşaqlarda tez-tez təkrarlanan sidik yolu infeksiyaları ilə nəticələnir. Buna görə də mütəxəssislər mütləq şəkildə tualet kağızlarından istifadəni tövsiyə edirlər. Uzman ginekoloq Ülviyə Ələkbərova Azərbaycan Tibb Universitetini bitirib. 2007-2008-ci illərdə Topçubaşov adına Elmi Cərrahiyyə Mərkəzində cərrahiyyə üzrə internatura keçib. 2009-2011-ci illərdə həmin mərkəzdə kiçik elmi işçi olub. 2012-2018-ci illərdə İstanbul Universitetinin Cərrahpaşa Tibb Fakültəsində qadın xəstəlikləri və doğum üzrə uzmanlıq təhsili alıb. Türkiyədə hamiləlik və sistem xəstəliklərinin idarə edilməsi, ginekologiyada endoskopiya və s. üzrə konqreslərdə, seminarlarda iştirak edib, ixtisası üzrə müxtəlif kurslar keçib. Bir müddət Türkiyədə çalışıb. Doktor, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Doktor, biz bugün xanımlarımıza xitab eləyəcəyik. Təbii ki, mövzumuz xanımlarımızla bağlıdır. Bu ardasa daha çox xanımlarımızın qızlıq dönəminə daha çox təsadüf eləyir. Çünki o dönəmdən artıq başlanğıcını hardasa götürmüş olur. Bəli. Ki, bugün də təəssüflər olsun çoxalıb qızlarımız arasında. Polikistik over sindromu deyirik buna. Yumurtalıq sindromu. Bəli, yumurtalıq. Qızlarımız, qız analarımız daha çox narahatdır və çox saylı müraciətlər olunur. Daha çox da bunu anlamağa başlayırlar ya menstrual dönəm başladıqdan sonra, məsələn 12-13 yaşlarında, ortalama 12 yaşlarda başlayır. Əvvəlcə düzənli olur ya da elə başından düzənsiz olur menstruasiyası. Sonra məsələn 2-3 il idi, normal idi doktor, 16 yaşından sonra düzənsiz olmağa başladı. 6 ayda bir olan var, 3 ayda bir olan var. Yəni, menstrual qanamalardan bəhs edirəm. Və mən ilk sualım olur, sizin o dönəmdə qızınızda kilo artışı oldu mu? Bəli, o dönəmdə biraz kilosu artdı və düzənsizlik də ondan bərabər başladı. Bu, endokrin bir problemdir. Polikistik, yəni yumurtalıq sendromu gedir bu. Yəni, bu bir sistem xəstəliyidir əslində, sadəcə yumurtalığa aid bir problem deyil. Və belə qızlarımıza daha çox iki şikayət, menstrual düzənsizlik və tüklənmə artışı olur. Yəni, bir neçə sinifləndirilməsi var, qruplaşdırılır onlar, amma ilk iki də bu şikayət gəlir. Və üçüncü də ultrasonografidə yumurtalıqların polikistik görünümüdür. Polikistik görünümünün şiddətli olan görünümlər, məsələn, yumurtalığın həcminin, ölçüsünün böyük olması və follikulların diametrinin kiçik olması 2-9 milim arasında və inanılmaz sayda follikulun çox olmasıdır. Yəni, follikul havuzuna rastlayırıq biz. Normalda, normal çalışan bir yumurtalıqda follikulların sayı 9-a qədər olur. 6-7, 9-a qədər olur. Amma 9-12-nin üzəridirsə, biz buna polikistoz,
kənarlarını doldurubsa, polikistoz deyirik, ortasında bir ağ maddə görünür, stromal toxuma, o hansı ki androgenlerin yumurtalıqdan kişi hormonlarının ifrazını artıran bir toxumadır. O olan da şiddətli polikistozdur. Amma həm o yumurtalığın içərisində, həm kənarlarında xırda folikulları görürüksə, bunu da biz yani xarici təhsildən aldığımız multikistik deyirik. Amma əsas xanımların funksional, yani bunlar her ay menstruasiya olur mu? Daha çox ovulyasiyada problemler olur folikul yetişməsində. Bu kızlarımız ana olmadan əvvəl menstrual düzensizlik problemleri, kilo artışı, hətta məsələn analar düşünmürlər, gənc yaşlı insulin dirənci ola bilər, şəkərə gedən yol ola bilər, prediabet halları deyirik. İnanın, bəzən tək aclıq şəkəri ilə bilmək olunur. Mən toxluq qan şəkəri də istəyirəm, 3 aylıq qan şəkəri də istəyirəm. Bəzən hamısı pozitiv gələ bilir, yəni. Bəli, hətta 19 yaşında, 20 yaşında. Yəni bu yolaqı insulin dirəncini qırdığın zaman funksiyalar yavaş-yavaş düzəlməyə başlayır. Bəzən çox şiddətli polikistozlar var ki, menstrual düzənə girmir. Amma endokrin olaraq orqanizmin normal çalışması üçün bir xanımın ən az ildə 4 dəfə qanaması vacibdir. Doktor, mən istəyirdim o mövzuya toxunaq. Bəzən qızlarımız bunu əməliyyatlıq olduğunu düşünür. Analarımız, hə, qızım əməliyyata getməlidirmi, getməli deyilmi? Çünki ən çox dövrəyə girən əməliyyat məsələsidir. Çünki o digər kistalarla da səhv salınması məsələsi var. Çünki digər kistaları da biz böyük bir mövzudur danışmışıq, amma əslində bura aidiyyatı yoxdur. Çünki bu sindrom dediyimiz əslində həm də sistemdə bir problemin olması deməkdir. Bəli, bəli, endokrin bir problemdir. Yəni bu xanımlar anlasınlar ki, bu bir yer tutan, həcmi böyük olan bir kista deyil. Biz əməliyyat edib kistanın qabığını soyacaq, elə bir şey deyil. Bu sadəcə follikulların morfologiya, yəni görünüşdə və bu uşaqlar belə doğulurlar. Bu sonradan polikistoz olmur. Bir də yarımçıq doğulan uşaqlarda da daha çox olur. Yəni bunların bir əməliyyatı var. Məsələn, xanım ailə qurur, illərlə, aylarla hamilə qala bilmir. Drilling deyilən bir əməliyyat var. Əvvəllər çox olunurdu, amma mən təhsil aldığım universitetdə bizim hocalar bizə məsləhət, yəni biz çox sadə bir şeydir əslində. Elə bizim xalqa əslində anlatılan odur ki, yumurtalığının qabığı qalındır, biz onu soyacağıq. Mən hər zaman deyirəm ki, nəyi soyacaqlar? Yəni bu tərəvəzdə soyulsun, nədir bu soyulsun? Əslində bu əməliyyatda yanıcı bir alətlə iynə kimi deşilir ki, yumurtalıq yükünü azaltılsın. Drilling deyilən bir əməliyyatdır. 6 ay içində hamiləlik nəticəsi verə bilir. Dəlinməsi, bəli, drilling. Hamiləlik nəticəsi olur. Amma 6 ay içində hamiləlik nəticə vermirsə, bu xanım üçün sonradan faciəyə dönüşə bilir. Yəni, orada yapışıqlıq artır. Ona görə bizim universitetdə, mən təhsil aldığım ocaqda o əməliyyatı çox da məsləhət görmürdülər. Çünki hamilə qalma drillingdən söhbət gedir. Bəli, mən də o əməliyyatı eləmirəm halindən. Yəni, sonraki fəsadları bərbad ola bilir. Yəni, xanımlar da bilirlər kim ki o əməliyyatı. Elə olur, həqiqətən çox qənaətbəxş hamiləlik nəticələri olur. Amma hamiləlik nəticələri olmayanda vəziyyət çətinləşir. Çünki orada yapışıqlıqlar, adezionlar artır. Doktor, əslində Kərəmi burada ağlamaq tutur. Çünki bir sıra cərrahlarımız bunun tərəfində olduğu halda digərləri ümumiyyətlə bunun tərəfdarı deyil. Bəli. Bəlkə də bu tibbin zamanla inkişafına bağlı bir şeydir. Çünki zamanda, məsələn, mənim efirlərimdə də drilling əməliyyatına yetəri qədər çağırışlar olub ki, yəni belə ciddi probleminiz varsa, madəm orada vəziyyət yaxşılaşmır, o zaman yumurtalığın drilling əməliyyatı mütləq olmalıdır. Yəni bunlar mütləqlər, nidalar, altından çiziklər şəklində tamaşaçıya çatdırılıb. Demək ki, bugün artıq tendensiya dəyişmək üzrədir bu məsələdə də. Yəni, bəli, müasir tibbdə çox da məsləhət görülmür. Yəni, baxılır, xəstənin klinikasına görə dəyərləndirilir. Hamilə qalmaq üçün də burada əsas hormonal preparatlardan savayı birinci tabletlərlə müalicədir ki, çox gözəl effekt verə bilir. Amma mən, məsələn, polikistozu olan çox xanımlar nəticələri hamiləliklə nəticələnib ki, onlara, məsələn, ilkin hədəfdə müalicə vermirəm. Müalicəm kilonun azalması, şəkər yükünün azalmasıdır və xüsusi bir qida rejimi məsləhət görürəm ki, əsasən də şəkər yükü
çox olan qidalardan, məsələn biz millət olaraq çayla konfet çox içirik. Şəkər çox qəbul edirik. Mürəbbələrimiz olmazsa olmazımızdır. Bəli, çox qəbul edirik. Məsələn mən çayla şəkər içməyi illərdir buraxmışam. O da bəlkə xaricdə təhsil aldım, sonra yəni gördüm ki, həqiqətən zərərlidir. Şirin çay məsələn artıq buraxım. Yəni xalqın çox alışdığı şeyləri deyirəm ki, yəni bu şəkər yükündən azad olsunlar. Nəinki yumurtalıq üçün. Kilo artışı, uşaqlıq xərçənginə, bağırsaq xərçənginə, digər orqanların yəni ağır xəstəliklərinə, elə diabet xəstəliklərinə, xroniki xəstəliklərə səbəb olur və polikistozu olan xanımlarda, məsələn, orta yaş, əgər 50 yaşda çəkərli diabetə insan gedirsə, polikistozu olan xanımlar bunu daha 40 yaşda, ərkən yaşlarda yaxalanmış olurlar. Doktor, bəlkə də biz şəkərlə mübarizəni şəkər bərabərdir xərçək deyərək daha rahat anlada bilərik. Çünki bunu bilin. Şəkər hüceyrəsi, daha doğrusu xərçəng hüceyrəsi şəkəri çox sevir. Bəli. Və hətta bugün düzdür bizim mövzumuz onkologiya deyil və bu deyil, amma bugün onkoloji xəstəliklərin müalicəsində şəkərə bənzər vitamin C hüceyrələrinin yükləməsi ilə müalicə aparılır. Çünki oksigenlə qidalanmayan xərçəng hüceyrəsi qidalanmaq üçün şəkərdən istifadə edir. Bax, bunu biləsiniz. Yəni, şəkərə aparan xəstəliklərin tez başlamasına və qocalmaya aparan ən gözəl yoldur. Dırnaq arasında ən gözəl yoldur, bunu biləsiniz. Yəni, məsələn, bəlkə bununla mübarizə apara bilərik şəkərlə. Şəkər yükündən azad olmalıdırlar və aktiv hərəkət eləməlidir xanımlarımız. Hətta mən məsləhət görərəm, 35 yaşından sonra idman hərəkətləridir, çox gözəl mərkəzlər açılıb, yəni aktiv həyat rejiminə keçməlidirlər, üz güçlüyüdür, yəni kilo artışı olmamalıdır. Demirik, çox arıq olsunlar, məsələn. Amma, bu özü də lazım deyil qadınlar. Çünki endokrin bir problemdir və bu polikistozu olan xanımlar, doktor, mən yemirəm, amma kilo da verə bilmirəm. Daha çox kilo vermədə problemlər olur. Onun üçün xüsusi preparatlar var, insulini həssaslaşdırıcı preparatlar. İynə deyil, tabletlərdir. Xanım şəkərə olan elə bir ehtiyacını artıq deyir, şəkər görürəm, amma istəmirəm. Yəni, o bir endokrin problem olduğu üçün, yəni o əlində deyil onun. Görür, canı çəkir, istəyir. Amma xüsusi preparatlar var ki, onları biz başlayırıq, həm də yumurtlamağa da, bu avulyasiyaya da kömək eləyir, bu polikistoz üçün. Onları azaltdıqdan sonra hamiləlik nəticələri daha qənaət bəxş olur. Doktor, tutalım, məsələn, bir qızımız elə ilkin başlanğıcıdan bu problemləri yaşadı və aşkarladınız bunu. O dərmanları, hormonal dərmanları neçə müddət içəcək? Bir də belə bir ifadə var fikir və xanımlarımız arasında ki, bu hamiləlik yaşayandan sonra qadında keçir. Keçirmi həqiqətən? Hamiləlik, belə deyim də, mən 18 yaşa qədər, 19 yaşa qədər çox hormonal preparatlar başlamasını istəmirəm, yəni başlamıram. Daha çox müayinələrdən keçirirəm, baxıram, bəzən dediyim kimi ildə 4 dəfə qanaması şərtdir, bəzən qanadan preparatlar var ki, və gizli şəkəri də orqanizmdə aşkarlayırıq varsa, ona yönəlik müalicə aparırıq. Hormonal müalicə 19 yaşından, 20 yaşından sonra verilə bilər, məsləhətdir, yəni düzənli bədən bəzən o biolojik saat olur da, bədən ona alışır o siklik. 6 ay veririk, 1 il veririk, amma ən az hamiləlik dövrü qədər verilməlidir, ən az 9 ay verilməlidir. Yüngül polikistozlar. Bəli, yüngül polikistozlar bir hamiləlik dönəmindən sonra bəzən düzənli hala keçir və mən belə xəstələrim çoxdur. Birincisini mən müalicə eləmişəm, arıqlatmışam, hamilə qalıb. İkincisini zəng vurub ki, doktor, 6 ay keçib doğumumdan mən hamilə qalmışam, çünki düzənli menstruasiya olur. Bu nədir? Maraqlı olan nədir? 9 ay bizim orqanizmimizdə, hamiləlik dönəmində xanımlarda iki hormon ifraz olunur, daha çox estrogen, progesteron. Və biz verdiyimiz preparatlar da tərkibi həmin maddələrdir. Amma hamiləlikdə bunlar daha yüksək dozlarda ifraz olunduğu üçün həm hamiləlik dönəmi yaşamış olur xanım, həm də hamiləlik dönəmində özü-özünü müalicə etmiş olur. Ona görə keçmişdən gələn nənələrimizdən bir dənə hamilə qalsa, bu ağrılı menstruasiyalar üçün də keçərlidir. Bəli, bir dənə hamiləlik keçirəndən sonra bəzən xanımlarda, ağrılı aybaşı görən xanımlarda həmin problemlər müşahidə olunmur. Endometrioz olan xanımlar olsun, ocaqlar sönür. Yəni, o bir hamiləliyin keçirməsi xanım özü-özünü müalicə etmiş olur. Demək ki, məsələ hormonlardadır. Sadəcə hormonların ifrazı məsələsindədir. Bəzən də analarımız deyir ki, doktor, mən istəmirəm uşağım hormonal müalicə alsın. Onu görə deyəcəkdim, çünki analar çox qaçırlar. Ona görə də önəmi soruşdum sizdə. Bəli, bu amma elə bir
hormondur ki, bu yerinə qoyulmalıdır. Bu müalicəvi təsir edir və mütləqdir. Yəni. Və mən bəzən elə olur ki, 6-7 il, 8 il hormonal müalicə alıb sadəcə dərmanla menstruasiya görən qızlarımıza, hansı ki məsləhət görülür onların içilməsi, mən onları kəsirəm. O ildə 4 dəfə qanama şərtlərə keçirəm. Onları da aşkarlayıram, baxırsam 60 kilodur, gənc qızdır, 25 yaşı var, gəlir şəkər problemi çıxır. Artıq məsələn son düzənlənən Avstraliyadakı guideline-larda, məsələn toplantılarda deyir ki, araşdırın mütləq şəkildə polikistozlardan insulin metabolizmasına, şəkər metabolizmasına aid problemlər çıxacaq. Və bunu da öz normasına qaytarırıqsa vəziyyət düzələ bilir. Bəli, düzələ bilir və olmursa da, ovulyasiya da olmursa da preparatlarla hamilə qala bilirlər. Demək ki, doktor, burada məsələ ümumi bir sistemdə, orqanizmdə hormonal proseslərin pozulması fonunda baş verir. Bəli, bəli. Yəni, həm insulin dirənci, həm də buradan cinsi hormonlar. Və eyni zamanda da sona xanım, orqanizmdə hər bir qadında da, kişidə də. Qadın hormonları da var, müəyyən miqdar kişi hormonları da var. Polikistozu olan qızlarımızda kişi hormonlarının səviyyəsi biraz yüksək olur. Amma biz onu araşdırırıq. O, böyrək üstü vəz mənşəlidir, yumurtalıq mənşəlidir. Bəzən böyrək üstü vəzinin adenomları olur, heç yumurtalıq qaynaqlı olmur. Ona görə polikistoz olan xanımlarda biraz çox hormonal analiz istəyirik, mənşəyini araşdırmaqdan ötürü. Onun üçün də müalicələr və bəzən laboratuvar olaraq təzahür eləyir. Laboratuvar olaraq təzahür eləyir. Amma klinik olaraq heç bir təzahürü yoxdur. Yəni, xanımda qıllanma artışı yoxdur. Və qıllanma artışında analarımıza, qızlarımıza daha çox diqqət ediləsi yerlər çənədə, üzün yan tərəflərində, qolun iç nahiyəsində, sinə arasında, sinədə, sonra qarında ax xətt deyirik, göbək üstündə, qasıq çevrəsində daha daşan tüklənmə artışı. Amma bu tüklənmə artışı qalın. Bəzən genetikdən olur, BBC belə idi, xalası belə idi. Onlar incə, xırda tüklər olur. Onlar lanugalardır, onlara bəhs eləmirəm. Amma mənim bəhs etdiyim kişi tipli tüklənmədir ki, qalın olacaq, qara olacaq, bəli, uzun olacaq. Kişi tipli qıllanma artışı, tüklənmə artışı olur xanımlarda, qızlarımızda. Və bu müalicəni, məsələn, bəzən lazer epilyasiyasından istifadə edirlər. Amma mənim məsləhətim, müalicəni başlayırıq. Müalicədən 3-6 ay sonra başlamalarıdır, daha effektiv olur. Müalicə almayıb belətdirəndə tüklənmə artışı daha da çox ola bilir. Doktor, bunların arasında ən çox hansını görürsünüz? Məsələn, kişi hormonları mənşəli mi olur daha çox səbəblər, yoxsa dediyiniz insulin dirənclidir mi? Yəni, onun yoxsa hamısına kişi, rast gəlinir? Yəni, hamısına rast gəlinir. Bəzən hamısı 4-4-lük olur. Daha çox sual verdiyimiz tüklənmə artışıdır, ciddə yağlanmadır, sivilcələnmədir, təpə nahiyəsində saç dökülməsidir qızlarımızda. Bunlar da androgenlərin, bu kişi hormonlarının yüksəlişinə bağlı olur. Yəni, bunlar sistemik bir araşdırılması gərəkən, eyni zamanda da şəkəri əlavə edirik. İndi biz çox arıqlamadan, insulin dirəncindən danışdıq. Məsələn, evində arıq olub, kilosu, body mass indeksi, vücud kitlə indeksi zəif olub, amma polikistozu olan qızlarımız var. Onlarda rast gəlinir mi? Rast gəlinir. Onlarda daha şiddətli olur, yəni. Hamilə qalmada daha şiddətli. Çünki onlara, məsələn, preparat verib folikul yetişdirdiyin zaman birdən-birə elə bir alovlanma olur. Çünki çəkisi azdır, yəni. O preparatların yükü güclü gələ bilir. Onlar da əslində kilo artışını bəlli bir düzənə. O vücud kütlə indeksi insanlarda 18.9-dan 24.9-a qədər normaldır, yəni. 18-dən 25-ə qədər deyil. Çəkidə olmalıdır. Bəli, orta çəkidə. Badimasi bədənlə, bədən uzunluğu ilə kilonun nisbətini hesablayırıq. Bədən kütlə indeksi 25-ə qədər. 25-in üzəri artıq obezitə başlayır. 35 daha obez olur yəni. Zaten onsuz qızlarımızda çox sıx idmanla məşğul olan ciddi çəkilər atan qızlarımızda da biz bu adət düzənsizliyinin yaşanmasını görürük ki, bunun da səbəbini adətən doktorlarımız bununla izah eləyirlər ki, yəni ciddi dəyişikliklər, yəni bir köynək nənələrimizin dediyi, o bir köynək qızlarımızda olmalıdır. Yəni tam olaraq pi təbəqəsini qadınlarda əritmək olmaz. Doktor, təşəkkür edirəm sizə. Çox sağ olun gəldiyiniz üçün. Bizə ayrılan zaman yekunlaşır və ən əsası qız analarımız övladlarımıza qarşı çox diqqətli olun. Gələcəkdə o sonsuzluq məsələləri ilə üzləşməmək üçün illərlə doktorlarımızın belə deyək yardımına möhtac olmamaq üçün qızlarınıza gənc yaşlarından, yeni yetməli yaşlarından diqqətli olun və irsiyyətdə varsa həkimlərimiz onsuz da hər zaman
zaman çağırışlar eləyirlər ki, burada irsiyyət daha önəmlidir. Bəzən görürsünüz, ata xətti ilə gələ bilir. Məsələn, bibidə varsa, qardaşının övladında ola bilir. Çünki mən bunu həyatda da çox görürəm qızlarımızda ki, hə, bibimdə var idi ya da xalam əziyyət çəkirdi illərlə. Belə irsiyyət göstəricilər də olur. Bəzən görürsünüz, bir neçə nəsil olmayıb, sonradan bir daha təkrarlanması da ola bilir. İstənilən halda irsiyyət də burada bir sözünü deyir. Özünüzə yaxşı baxın, biz ayrılan zaman yekunlaşır. Yaşamaq gözəldir. Sun tualet kağızlarının sponsorluğu ilə izlədiniz.